Əsgərlərin hər biri bir qəhrəmandır. Dünən bir şəkil gördüm, 3 cavan oğlan əsgər qol-qola giriblər, gülürlər. Belə qeyri-adi bir, nə bilim, belə səmavi bir gülüş var üzərində göydən və üçü də şəhid olub. Altta yazdım, ya, bu nə gözəliniz uşaqlardır. Bizim o cür uşaqlarımız, bugün oxuyuram, qəzetdə bir həkimə deyir ki, qolumu kəsmir, mən qolumla hələ övladımı qucaqlamamışam. Yaxud mənim qonşum vardı rayonda, ilk şəhid olanlardan biri onun oğlu idi, qadın. Tabuta qadın özü girmişdi. Tabutu, öz oğlunu tabutun aparırdı. Mənim dediklərim faciə motivləridir. Amma bu faciələrin hərəsinin bir mövzu verə bilən ruhu var. Ona görə də bir tarixi var. Ona görə də mən hesab edirəm bizim sənət adamlarımız borclu qalmayacaq və bu əsərlər yazılacaq.